və tez-tez hərdən də şikayətlənirlər ki, iş yoxdur, iş yoxdur. Əslində, problem mənə görə odur ki, iş axtaranda da problem. Nə mənadadır? Sən birinci başlayanda kim olmaq istəyirdin, nə olmaq istəyirdin? Bu sualı özlə vermişdin mi? Və verəndən sonra öz üzərində çalışdın mı? Hansı bilgi qazandın, hansı bacarığı qazandın ki, indi deyirsən ki, iş yoxdur. İş var. Sadəcə sən başlanğıcda kim olduğu müəyyənləşdirməmişdin. Müəyyənləşdirməmişdin deyə bilik və bacarıqlar da əldə etməmişdin deyə bugün sən girəylənsən ki, iş yoxdur, iş yerləri ancaq qadın axtarırlar, ay nə bilir, belə hansısa bir bəhanələri, özündən qeyri bəhanələri, özünə aid olmayan və özünü günahlandırmayan bir bəhanələri gətirirsən.